isway. Və bu peraşki ilə böyüyən uşaqlar, belə şeylər görən uşaqlar birdən Stamford Bridge-də Chelsea-yə qarşı oyuna çıxırlar. Həqiqətən, yəni mənim bu futbol karyeramda ən böyük, yəni ən yaxşı tarix izlərdən buraxdı. Heç kimin də vecinə olmadı o hesab, hə? nəticə. Hə. Heç kimin də, yəni hamı normal qəbul etdi. Çox yaxşı buraxdı Çempion Liqası. Həqiqətən o him var. Mən ə e, çox futbol, çox yerdə futbol oynamışam, çox belə e, ağacəkəndə futbol oynadım. O himni səsi həqiqətən tamamilə başqa cürdü. Yəni arzuluram o bir də futbolsa yaşasın, yaşamayan futbolsa da yaşasın. Həqiqətən möhtəşəm istərdi. Yəni e, bir də Azərbaycanca Qarabag yəni daha çox namizətdir və sizəcə yenidən Türkiyə çempionat liqasına. E, Orda stəfin birinc həqiqətən, yəni incə tərəki, incə baxırsan yenə hava dumanlı, baxırsan yağışlı, ciskinli. Yəni doğrudan da danışılan şeylər var, hamısının gəlib orada görürsən. Ağacəkəndlər üstə dönə yaxın, hamısı baskı amma yani, orada da Hazard-dan ən yaxşı vaxtdır, William-dan ən yaxşı vaxtdır. Yəni də orada elə Nə hissəndə? Mənim nə maraqlıdır ki, oyunda onlara qarşı oynamaq. Yəni mən xatırlayıram, deyəsən Qara demişdi ki, birdən çevirlərdin ki, Hazard yanından keçdi, birdən baxır da William keçdi. Həqiqətən, yəni Hazırda William Chisi tək ötdü bizi həqiqətən. Çox -hə. yəni çox özün ən yaxşı formada. O qədər sürətli edirəcək. Belə -hə. bir də bir saniyə topu yox elədir. Bir saniyə çıxır arada. Yəni doğrudan da yəni heç kim heç nə deyə bilməz, çünki <laughs> birincisi Çempion Liqası, Chelsea, Chelsea-dən yaxşı dörəmlərindən biri və yəni Steve Vedbury siz demişdən birinci oyun orada. Doğurdan çox çətindir.